Salam Ruh xanım, xoş gördük sizi. Xoş gördük Ülkər xanım. Biz də bir Azərbaycan xanımı kimi, bir Azərbaycan vətəndaşı kimi təbii ki, dəstək olmalıyıq. Hər bir şeyi dövlətin üzərinə yükləməməliyik. Bir qadın olaraq təbii ki, psixoloji olaraq çox şiddətlərə məruz qalmışam. Düşünmürlər ki, bəzi hallarda ana tək qalır. Millət vəkili millətin, belə deyəcəm, qayğısına qala biləcək, öhdəsindən gələ biləcək, sözünü keçirə biləcək bir insan olmalıdır. Həyatımda çatışmayan bir çox şeylər var. Elə bir sual verdin ki, bu sualdan hər zaman qaçmışam. Salam Ruh xanım, xoş gördük sizi. Xoş gördük Ülkər xanım. Necəsiz, necə hiss edirsiniz özünüzü? Çox sağ olun, yaxşıyam. Təbii ki, böyük layihədən sonra biraz yorğunam sizi kimi, amma yaxşıyam, şükür Allaha. Layihədən söz düşmüşkən, çox maraqlıdır ki, 4 ildir ki, bu çətin bir misiyanı öz zərif çiyinlərinizə almışsınız. Qadına şiddətə son. Siz qadınsınız, xanımsınız, amma xanımlığınıza rəğmən, zərifliyinizə rəğmən hər zaman da xanımların yanında olmağa üstünlük verirsiniz. Bu misiya sizə artıq ağır gəlmir ki? Əslində, çox gözəl qeyd elədiniz ki, bu ağır misiyanı zərif çiyinlərinizin üzərində, yəni, daşımaqdan artıq yəni ağırlıq hiss etmirsiniz ki, yox, təbii ki, çox çətindir. Siz də bir komanda olaraq bu işin içində oldunuz. Çox çətindir, çox təsir edicidir, çox məsuliyyətlidir, amma çox da şərəflidir. Şərəfli də ona görə ki, hər zaman deyirəm, biz qadın olaraq qadınların yanındayıq, amma çox təəssüflər olsun ki, burada kişilər qadınların yanında olmalıdır, amma biz qadınların yanında oluruq, qadın olaraq, xanım olaraq və bu da həm qürur vericidir, həm də ki, çox təsirləndirici bir məqamdır. İnşallah ki, İlkər bunu söhbətimizdən öncə də danışmışdıq ki, inşallah gələn il o biri illərə ehtiyac olmaz ki, bu ağır layihəni öz çiyinlərimiz üzərinə götürək və davam etdirək. Yəqin ki, kişilərimiz də get-gedə mərhəmət hissi çoxalacaq, övladlarına atalıq hissləri çoxalacaq. Çünki bir evdə əgər qadın şiddət görürsə, ana şiddət görürsə, təbii ki, heç bir övlad xoşbəxt ola bilməz. Heç bir övlad gözəl formalaşa bilməz, vətənpərvər ola bilməz, ailəcanlı ola bilməz, gələcəkdə yararlı vətəndaş ola bilməz. Çünki o övlad həmin psixoloji təsirin altında böyüyür və gələcəkdə istər-istəməz həmin o travmalar üzə bir üzə verəcəkdir. Və mən ümid edirəm ki, atalar sonunda bunu anlayacaqlar. Amma tək burada atalar deyil. Bilirsiniz ki, ailə daxili çox zorakılıqlar var, çox xoşa gəlməz hadisələr var və bunun şahidi dəfələrlə olmuşuq. Məsəl üçün, baldız gəlin, qaynənə gəlin. Yəni, bunları da bir qadın olaraq, yəni, bu cür layihələr çox olsa daha yaxşıdır. Televiziyalarda belə bu cür sosial layihələr eləsələr, maarifləndirici layihələr eləsələr, mənə elə gəlir ki, insanlar öz hüquqlarını az da olsun qoruya bilmək cəsarəti tapacaqlar, ona malik olacaqlar. Çünki çox insanlar var ki, bunu bilmirlər, çox xanımlar, baxın, 17, 16, 18 yaşında həddi buluğa çatmamış qızlarımızı nigaha sürüklüyürlər və sonunda çox böyük bədbəxtçılıqlar baş verir. Çünki 18 yaşında nə anlaya bilərsən? Siz özünüz xanımsız və çoxları düşünür ki, bu 4 il müddətində ki, bu, dediyim ki, bu misiyanı öz öhdənizə məhz Ruhi Əliyeva imzası ilə, brendi ilə edirsiniz. Çoxları düşünür ki, Ruhi xanımdır və şiddətə məruz qalıb deyə o, bu layihəni həyata keçirdir. Bu həqiqətdirmi? Bilirsiniz necədir? Hər bir qadın şiddətə məruz qalıb. Bəli, mən ilk öncə də demişəm, şərt o deyil ki, fiziki olaraq şiddətə məruz qalasam. Bir qadın olaraq təbii ki, psixoloji olaraq çox şiddətlərə məruz qalmışam. Bəlkə də hələ də qalmaqdayam. Və bilirsiniz ki, bilmirəm, mən hər zaman demişəm ki, heç bir qadın deyə bilməz ki, mən heç bir şiddətə məruz qalmamışam və çox xoşbəxtəm. Yəni, bu olmayan bir şeydir. Yəni, bu nağıl kimi bir şeydir. Yəni, bilmirəm, buna bəlkə insanlar özlərini inandırır.
Amma mən çox realist bir insanam və realist olduğuma görə də realları hər zaman qəbul etmişəm və olan şeylərdən də utanmıram, sevə-sevə və bunu qeyd edə bilərəm. Əslində, 4 il bundan əvvəl mənə bir təklif gəldi. Çox bilirsiniz ki, yəni bu tərifləmək kimi çıxmasın, özümü öymək kimi çıxmasın, əstağfurullah, qətiyyən belə bir şey yoxdur. Hər zaman, necə deyərlər, ağaç bar gətirdiksə başını aşağı salar. Mən hər zaman istəmişəm ki, sakit olum, yəni nə bilim, olduğumdan da alçaq könüllü görünməyə çalışmışam və inşallah ki, onu da əldə edirəm. Hər zaman da onu insanlara istəmişəm ki, o cür qəbul eləsinlər. Təbii ki, çox insanlar mənə soyuqcanlı qəbul eləyirlər. Deyirlər ki, ruhi buz kimidir, nə bilim, mərhəmətli deyil, filandı, fəsman. Tanımadığım bir insanı yol getmişəm, yağışın altında olub, onu qucağıma götürmüşəm, aparmışam evimdə, aylarla saxlamışam, heç kimin xəbəri olmayıb və təbii ki, ailəsindən çox böyük şiddət görübdür. Danışmışam bəlkə də sənə onu, artıq sən kədərləndin. Və sonunda çox gözəl iş yeri olub, ailə həyatı qurub, artıq övladlar var və s. kimi bu cür insanlar mənim həyatımda olub, amma heç bir zaman istəməmişəm ki, bu işıqlansın. Bunu biraz, bilmirəm, düzgün yönləndirmirdim ki, bunu kimlərsə bilsin. Amma artıq düşünürəm ki, buna ehtiyac var. İnsanlar bilməlidir. Biz bunları gizlədikcə insanların içərisində o mərhəmət hissləri də gizlənir. Biz bunu etməliyik ki, içərisində bir az sevgi olan, insanlara sevgisi olan, insanlıq hissi olan o insanlar utanmasın, çəkinməsin, qorxmasın və həmin insanlara kömək etmək istəyir. O his məni həmin təklifi qəbul etməyimə, yəni ki, artıq bunu işıqlandırmağıma və böyük bir proyekt şəklinə gətirməyimə səbəb oldu. Ən əsası odur ki, içərində sənin o mərhəmət hissi var, insanlıq hissi var və insanları sevirsən, dəyər verirsən. Bu çox önəmlidir. Bir insanın içində vicdan və mərhəmət varsa, deməli, o insan olmağı bacarıb və hər kəs insan adam olaraq doğulur, amma insan olmağı çoxları bacarmır. Yəni, bütün bu hallar, siz dinləyirsiniz hər kəsi, dinləmək istəyirsiniz hər kəsi, hər kəsin problemi ilə çox yaxından maraqlanırsınız. Bütün bu neqativlər sizi neqativə kökləmir? Yəni, bilirsiniz necədir? Təbii ki, çox ağırdır hər bir insanın o həyat hekayəsini dinləmək və ona cavab vermək ülkə çox ağırdır. Və yalan danışmayacağım. Son zamanlar çox insanları özüm dinləmirəm. Çünki mən yenə deyəcəm, qəlbən çox zərif insanam, çox kövrək insanam. Yəni, bunu sənə, kimə yalan desəm də sənə yalan deyə bilmərəm. Və mən hər bir şeydən təsirlənirəm və o həyat hekayəsini o kimsə danışırsa, sanki mən özüm yaşamış kimi və onun təsirindən ola bilər ki, aylarla, günlərdən demirəm, aylarla çıxa bilmirəm. Bilirsən ki, son zamanlar Aytəkinə həvalə eləmişəm. Təbii ki, Aytəkin həmin ailələrlə yaxından tanış olur. Yəni, demişəm ki, çox ciddi yəni, yoxlamalar aparılsın, bilinsin. Bugün Azərbaycan dövlət strategiyası da məhz xeyriyyəçilik və qayğıkeşlik üzərində qurulub. Siz də bu yolun davamçılarından... Əlbəttə, mən fəxr edirəm ki, yəni, bilirsiniz necədir? Necə deyirlər, ailə başçısı necə olursa... Arxadan gedən o ailə üzvləri istəyər ki, öz ailə, yəni o ailə başçısının davamçısı olsun. Biz də onu kimi, təbii ki, bilirsiniz ki, Mehriban xanım Əliyeva, mən hər zaman deyirəm ki, onun xeyriyyəçiliyi, onun içərisində olan o mərhəmət hissidir ki, yəni hər zaman şəhid analarımızla, qadınlarımızın, problemlərini yəni, qəbul edir və dəstək olur. Biz də bir Azərbaycan xanımı kimi, bir Azərbaycan vətəndaşı kimi təbii ki, dəstək olmalıyıq. Hər bir şeyi dövlətin üzərinə yükləməməliyik ki, bəli, bunu dövlət etməlidir, bunu da onlar etməlidir, o birini də bunlar etməlidir. Xeyr, əslində biz də əgər sözümüzü demişiksə də, Azərbaycan cəmiyyətində bir qadın olaraq, bir bəy olaraq fərqi yoxdur. Biz də dövlətimizə dəstək olmalıyıq. Bu mütləqdir və mən bununla fəxr edirəm ki, yəni mənim həqiqətən bunu bilirsiniz ki, heç bir zaman işıqlanmağa da qoymamışam, bunu mən səmimi deyirəm ki, dövlət başçılarımız bu cür mərhəmətlidir və vətəndaşlarımızın qayğısına qalır. Biz də təbii ki, necə deyərik,
tərbiyəmizi onlardan götürürük. Əsas odur ki, insanın içərisində o gözəl mərhəmət hissi və işlərini sevə-sevə, məsuliyyətinlə, sevgisinlə yerinə yetirmək. Bir xanım kimi hər zaman məni heyrətləndirib və hər bir addımında daha da valeh olmuşam. İki oğul anası olaraq şiddətə yox deyərək oğullarınızı necə tərbiyə edirsiniz? Bax, bu yöndən. Çox ailələrdə hər zaman dəhşətə gəlirdim ki, uşağı yəni vurmaq olar. Uşağın yanında uşaq eşidə bilməyəcək sözləri danışmaq olar və onun hər zaman şahidi olurdum çox ailələrdə. Bunun içərisində ziyalısı da var, ziyalı olmayanı da var, həkimi belə var və dəhşətə gəlirdim ki, yəni mən bilmirəm, bəlkə mən ana olanda necə olacam? O övladlarımı gələcəyə sağlam vətəndaş kimi, sağlam əskər kimi, ər kimi yenə də deyirəm, əsas odur, cəmiyyətə yararlı vətəndaş kimi böyüdürəm və inşallah Allah mənə qismət eləsin, Allah mənim canıma dəyməsin, sağlam canım olsun ki və sonuna qədər yəni bunları onlardan tələb edim. Yəni bunları övladlarımıza başa salmalıyıq. Sevgi ilə, dava ilə, vurmaqla, şiddətlə o məndən nə görürsə bugün, gələcəkdə cəmiyyətə, ailəsinə onu verəcəkdir. Deməli, bugün cəmiyyətdə uğursuz bir vətəndaşın, uğursuz insanın səbəbi məhz ailədə gördüyü diqqətsizlikdir. Bəli, mən onu, mən hətta öz ətrafımdan belə deyərəm ki, bəli, ailədə iki övlad olur, hətta iki qız olur, üç qız olur və o övladların hansına böyük diqqət olarsa, mənə hansına daha böyük diqqət olarsa, sevgi olarsa o övladın uğuru daha çox olur. Övlad valideyn olmaq məsuliyyətini bilməlidir. Bu mütləqdir. Hə, mənim pulum var. Mən nə bilim, hətta atalardan belə deyək. Məsəl üçün, məmur, heç kəs məndən inciməsin. Yəni, mənim ətrafımda var, məmur ailələri var. Qadın çox çarpınır. Ata nə edir? Təkcə pulla təmin edir. Nə bilim, nə iləsə, belə olmamalıdır. Övladın bütün məsuliyyətini ana, ata bir yerdə qəbul edib və müzakirələrdən bir hadisə belə olanda bunu bu cür yola verməlisən. Bu cür hadisələrdə ana övladını yaxşı bəli tərbiyə etmədi, ana bunu etmədi, amma düşünmürlər ki, bəzi hallarda ana tək qalır. Yəni, bu da var. Yəni, bir qadın üçün ən ümdə zirvə analıq zirvəsidir, müqəddəs zirvə analıq zirvəsidir. Siz o zirvəni necə fəth eləmişsiniz? Çətinliklə başa gəlib o sizə? Ölüm kağızıma qol çəkərək. Təbii ki, analıq hissi mənim üçün ilahi bir hissdir, bunu deyəcəm hətta. Bilmirəm, mən düşünürdüm ki, ana olandan sonra mənim heç bir istəyim olmaz. Heç bir istəyim olmaz, heç bir arzum olmaz. Amma demək ki, yox, arzular tükənməzdir, hisslər get-gedə daha da artmaqdadır. Çünki sən bir anasan və təbii ki, burada yenə övladlarınla bağlı hər bir şey durur. Və bir qadın olaraq da o hisslər insanda tükənmir. İki oğul anası olaraq qız anası olmaq istəmirsiniz? Əslində, heç bir zaman qız anası olmaq istəməmişəm. Çox çətin, məsuliyyətli bir yol öz boynumda hiss etmiş kimi olardım. Bilirsiniz, qız övladı həqiqətən bambaşqa bir şeydir. Təbii ki, qız övladını ilk öncə təhsil baxımından daha ağır şərtlər qoyardım qarşısına. Mükəmməl deyərdim, məsəl üçün, bunu bilməlisən, onu bilməlisən, rəsmi belə bilməlisən, gözəl çəkməlisən. Qızda hər şeyi istəyərdim görəm. Çünki qız o qədər zərifdir, o qədər gözəldir ki, ona bütün gözəl işləri yaraşdırardım. Ona görə də nə bilim, inşallah nəvələrim olardı, qız nəvələrim olar. 10 il bundan əvvələ geriyə dönsək, Ruhi Əliyeva tamam başqa bir ampuladaydı.
daha çılğın, daha başqa, yəni həyat haqqında düşüncələri, insanlar haqqında düşüncələri çox fərqli. Amma bu gün çox böyük dəyişikliklər var. Və bu dəyişikliyə səbəb nə oldu? Bilirsiniz, necədir? Təbii ki, 10 il bundan bəlkə də bir az da çox o tərəfə getsək, mən çox çılğın idim, çox həssas idim, həssaslıq qalıb, amma çılğınlıq hardasa bir az, belə deyim də, örtülüb. Onun da səbəbi, bir çox səbəblər var. Amma məni ilk öncə həc yolu dəyişdi. Mən həcdən artıq gələndə, mənə kimsə, səsim belə qaldıranda, həci xanım deyəndə tez özümü yığışdırırdım. Həci xanım sözü məni, məsuliyyəti məndə daha da çoxaltdı. Və həm də bir məsuliyyətdir, bu ana sözü, ana olmaq sözü mənim üçün, yenə də deyirəm, çox böyük bir məsuliyyətdir. Hər bir addımını artıq övladına görə atırsan, nə edirsənsə, yəni övlad birinci ilk olaraq sənin gözünün qarşısına gəlir və bunlar məni daha çox dəyişməyə başladı. Məsəl üçün, daha çılğın idim, yenə deyirəm, həc ziyarəti təbii ki, mən dəyişdi. Ondan sonra analıq, təbii ki, hər biri elə bir statusdur. Yeni Azərbaycan Partiyasının Qadınlar Şurasının üzvüsüz. Bu yaxınlarda yəqin ki, bilirsiniz, parlament seçkiləri keçiriləcək növbəti 2020-ci ildə və artıq kənardan da bizə suallar verirlər ki, Ruhi xanım parlament seçkilərində öz namizədliyini irəli sürəcəkmi? Ümumiyyətlə, millət vəkili olmaq iddiasında olmuşsunuzmu nə vaxtsa? Heç bir zaman millət vəkili olmaq iddiasında olmamışam. Təbii ki, mən dövlətimi, millətimi sevən bir insanam. Xanımları bilirsən ki, uşaqlarla heç bir zaman, əstağfurullah, nə qədər imkanım olmasa belə, mənəvi dəstək belə olsa, mən onların yanındayam. Bilmirəm, Ülkər, elə bir sual verdin ki, bu sualdan hər zaman qaçmışam, yenə də qaçmaq istəyirəm. Həm də bu artıq çox belə dəbə gəlib də, flankəs deputat olmaq istəyir, fəsmankəs millət vəkili olmaq istəyir, hər kəs millət vəkili olmaq istəyir və layiq olmayan insanlar belə addım atmaq istəyir ki, mən millət vəkili millətin, belə deyəcəm, qayğısına qala biləcək, öhdəsindən gələ biləcək, sözünü keçirə biləcək bir insan olmalıdır. Yəni, hər yerindən qalxan imkanı belə olsa millət vəkili ola bilməz. Mən düşüncəmlə belədir. Təbii ki, dövlətimiz, şükürlər olsun ki, son zamanla bilirsiniz ki, gənclərə çox üstünlüklər verirlər. Çünki gənclərin potensialı, həyata baxışı tam başqadır, idarəçilikləri belə başqadır. Çünki onlar da o enerji, yenə deyirəm, o potensial, o həyata baxış, o çılğınlıq daha irəlidə olduğuna görə mən də çox alqışlayıram ki, bizim gənclərimizə bu yolları verirlər. Düşünməmişəm, bilmirəm, əgər təyin etsələr harasa, təbii ki, dövlətimin qulluğunda dayanaram və sevə-sevə də işimi layiqincə yerinə yetirəm. Sizin layihələriniz bir çox hallarda ailə zorakılıq şiddətlə bağlıdır və hər zaman şiddət görən, zorakılıq görən ailələrin yanında olursunuz, əsasən də qadınların. Sizcə bu işi öhdəsinə götürə biləcək Azərbaycanda ailə, qadın, uşaq, dövlət komitəsi var. Yəni, onlar yetəri qədər bunun öhdəsindən gəlmirlərmi ki, sizə bu missiya düşür? Bilirsiniz, mən heç bir qurumları günahlandırmaq istəmirəm. Amma təbii ki, mənim də o sahədən görmək istədiyim bəzi məqamlar var idi ki, onları görmədim. Hətta bilirsiniz ki, tədbirlərimizə belə dəvət etdik. Keçən bir nümayəndəsi gəlmişdi, gənc bir nümayəndə. Amma çox istəyərdim ki, əgər bizi kimi vətəndaşlar bu proyektləri eləyirlərsə, onlar da biz əgər çiynimizi, belə deyəcəm, söküyürüksə də, dəvət ediriksə də, əslində bu bizim işimiz deyil, onların işidir. Amma yenə deyirəm, biz bir vətəndaş kimi, bir Azərbaycan cəmiyyətində formalaşmış bir xanım kimi bunu ediriksə, yəni bizi dəstəkləmək lazım idi, alqışlamaq lazım idi, nəinki qıraqda durmaq. Mən bir kəlmə bunu deyə bilərəm. Və təbii ki, mənim incikliklərim də var. Çox maraqlıdır ki, Ruhi Əliyeva bugün yəni, kənardan görəndə, əlbəttə ki, hər şeyə malikdir, hər şeyə sahibdir. Kənardan baxanda. Düşünürlər ki, Ruhi Əliyevanın hər şeyi var, pulu, imkanı, işi, övladları. Mən indi sizdən soruşuram, həyatınızda nə çatışmır? Təbii ki, həyatımda çatışmayan bir çox şeylər var.
həyatımda çatışmayan bir çox şeylər var. Və bir kəlmə onu deyə bilərəm ki, həyatımdan məmunam. O nələrimsə varsa, onlarla qanı oluram. Onlar məni, yəni çatışmayan, təbii ki, bəzi şeylər var, ülkər. Amma onlar belə faciəvi bir şeylər deyil. Onlarsız da keçinmək olur. Amma onların məbləğində, təbii ki, o şeylər yenə də yanımda var. Ona görə həyatdan razıyam, həyatımdan razıyam və rahatam. Hazırda holding rəhbərisiz, zərgərlik mağazasının rəhbərisiz. Bu işlərin hansı biri sizin ürəyinizə daha yaxındır? Elə cəm şəkildə deyəcəm ki, iş güzər xanım olmaq mənim üçün daha ruhuma, hisslərimə yaxın olan bir işdir. Siz bugün Azərbaycanda bloger olaraq, YouTube blogeri olaraq artıq öz vlogunuzu yaratmış bir şəxsisən də. Hətta mətbəxiniz də var. Çox gözəl orada yeməklər pişirirsiniz və maraqlıdır. Həyat yoldaşınızın sizin əlinizdən yemək istədiyi, ən xoşladığı yemək hansıdır? Əriştəli sup. Gəliniz pişirə bilməsə, pişirməyi bacarmasa, öyrədərsiz ona? Təbii ki, öyrədərəm. Mən inanıram ki, elə bilməyəcəkdi gəlinlərim. Çünki zamanı zamanı gəlir ki, hər şey robotlaşır və ola bilsin həmin zamanı artıq robot bir... Artıq mənə elə gəlir ki, həmin zamanədə mətbəxtə öz işini yetirə biləcək bir işçi olacaq, robot barəsindən evi yığışdıra biləcək bir xadim olacaq. Nə bilim, olmasa da əgər övlad, amma çox çətin olacaq onlara. Çünki mənim övladlarım mən əlimdən yeməyi öyrəniblər, o dadı bilirlər. Hətta evdə bişiriləndə bəzi yeməklər belə var, deyirlər ki, onu anam bişirməlidir. Mən bişirməsəm belə, hazırlasam belə, başqa adamın əli dəyəndə o dadı bilirlər. İndi bu cəhətdən bilmirəm ki, gəlinlərimin axırı nə olar. Axırda məni evdən qovalayacaqlar. Azərbaycandan köçüb Rusiyada yaşamağı heç düşünmüsünüz? Qətiyyən, Rusiyada heç yaşamağı düşünməmişəm. Çünki başqa dövlətdə yaşamağı düşünmüşəm. Amma Rusiyada düşünməmişəm. Hansı dövlətdə bilməyəm? Türkiyədə yaşaya bilərəm. Dili dinimə yaxın olduğu kimi, dini dinimə yaxın olduğu üçün hətta övladlarımı belə orada dünyaya gətirdim, amma mən türk vətəndaşı qətiyyən istəmədim, hətta şəhadətnamələrini belə Türkiyədən almadım. Mən Azərbaycan dövlətində təbii ki, həkim kağızlarını təqdim edərək buradan şəhadətnamələrini aldım. Mən vətənpərvər insanım. Həyat yoldaşınız sizin həyatınızda hər hansısa bir embargo qoyubmu? Qətiyyən. Amma hər bir zaman o insana çox böyük hörmətim, dəyərim, sevgim olduğuna görə onun nə cür yanaşacağı kimi hərəkət etmişəm. Hörmət, çünki ən başda olan hörmət var. Yeri gəlmişkən Türkiyədən danışdınız. Bilirik ki, Liatris Holding-in Liatris Yapım şirkəti İstanbulda fəaliyyət göstərir və Liatris Yapım artıq Ağır Romantik adlı bir sizin maliyyəniz hesabına, təşəbbüsünüz hesabına belə bir film çəkilib və artıq fraqmanı da hazırdır. Fraqmanına tamaşa etdikdən sonra, baxdıqdan sonra mən artıq bildim ki, burada külli miqdarda vəsait xərclənilib. O vəsaiti açıqlaya bilərsiniz ki, birinci bizə. Yox, o vəsaiti açıqlamayacaq. Hələ ki, inşallah ola bilsin gələcəkdə açıqlaya, amma bəli, çox güllü müqdarda vəsait xərcləmiş. Nə idi, yəni sizi bu film sektoruna cəlb edən? Əslində, ssenari biraz xoşuma gəlmişdi və istədim ki, Liatris Holding olaraq, bilirsən ki, bir neçə konsertlər elədik və düşündüm ki, bu da olsa daha yaxşı olar və uğurlu alınsa davam edərik. Yəni, uğurlu davam alınsa. Davam ola bilər. Təbii ki, o film təqdimatından sonra olacaq, insanların baxış nöqteyindən və s. və ilaxır.
Mən çox istəyərdim ki, hazırda biz Liatris Holding-dəyik və Liatris Holding-in rəhbəri olaraq sizlə biz bu ailəni, bir ofisi, siz bizi tanış edəsiniz həm də. Əziz izləyicilərimiz, onu da deyim ki, baxın, səmimi deyirəm. Burada 3 nəfər var. Ülkərə bundan öncə deyim, Ülkər, suallar nədir? Deyir ki, anlamadım. Yəni, sualları mən necə təqdim edə bilərəm, deyə bilərəm də. Gedişət zamanı bilərsən bu sualları. Çox sağ ol, Ülkər. Yəni, hələ belə bir şey görməmişdim. Başqa bir mətbuat işçiləri, yəni mənim bəlkə də belə tanışmazlar. Çünki çox zamanlar təbii ki, sualları ilk öncədən oxuyuram. Bunu da səmimi deyim. Amma valla, sualları bu dəfə imkan vermədi. Olar, duraq gəzək. Çox sağ olun, səmimiyyətinizə görə. Görürsən ki, burada Məhəmməd və Həsənin mənə hədiyyə etdikləri bir elektron fotolarımız var. Tar, kəmança, saz, tozda olasan, sazsız olasan, bu da var. Bax, bu əsər mənim diqqətimi çəkdi. Bu əslində, bu xalça üzərindədir. Bu fotonu çox bəyənirəm, çox bəyənirdim. Hər zaman internet səhifələrində izləyirdim və bunu gördüm, dedim, dərhal bu mənim otağımda olmalıdır və təbii ki, başda. Holding sahibi olmaq çətin deyil, idarə etmək. Yox, yəqin ki, mənim işçilərim o qədər çətin deyil ona görə. Burada bizim qızlarımızdır. Pəri ilə Ülviyə, çox sevdiyim qızlarımdır, çox layiqincə işlərini yerinə yetirirlər. Və özünüz yəqin ancaq Liatris Travel-dən gedib gedirsiniz. Yəqin ki. Burada da bizim Aytəkin xanımdır. Bir sual istəyirəm deyim sizə, bir zərgərlik mağazasının rəhbəri olaraq heç bir jüteriyə üstünlük verirsiniz. Çox nadir hallarda, çox sevirəm bu jüteriyaları, amma dərim allergiya meyilli olduğuna görə çox az istifadə edirəm, amma çox sevirəm. Çox gözəl, zövqlü jüteriyalar var. Hə, burada da New 24.